Salam hörmətli izləyicilərimiz, bugün sizə Masazır qəsəbəsindən 533 nömrəli marşrut dayanacağının 100 metrlik məsafəsindən 3 sot torpaq sahəsində şəxsi istifadə üçün inşa olunmuş gözəl həyət evi çəkib göstərirəm. İlk öncə evimizin həyət yanı sahəsindən başlayayım sizi tanış eləməyə. Bura evimizin çöl görünüşüdür, belə bir görünüşü var. Maşın saxlamaq üçün naves qurulub burada, fasad rəngi vurulub və evin yan tərəfinə, haradasa 10 daş kürsülüdür, quruq cüt daşla tikilib, şəxsi istifadə üçün tikilib, belə bir bağ var, yəni evin yan tərəfində meyvə ağaçları əkilib. Yəni, belə deyək, gözəl meyvə ağaçları, belə əkin, biçin, yəni xırda ev yəsi öz üçün xırda əkin, biber, pomidor, belə şeylər əkilib. Belə bir bağı var. Qiymət də çox münasib, qiymətə satılır, videonun sonuna qədər izləyin. Ev də 2 mərtəbəli, 4 otaqdan ibarətdir, otaqları genişdir, işıqlıdır, hər bir pəncərənin qarşısı açıqdır. Evin arxa və yan tərəfinə keçmək üçün yolu var. Enli küçədir, küçəsi həyəti ilə tanış olduq. İndi səkəsizik evin içinə, evin içi ilə sizi tanış edəcəm. Sənədi kupçadır, qaz, su, işıq daimidir, kanalizasiya sistemi var. Belə bir navesi var, yəni. Oturub durmağa, maşın saxlamağa. Nəsə keçək evin içinə, evin içi ilə daha ətraflı tanış olaq. Bura evimizin giriş hissəsidir. İkinci mərtəbəyə qalxan və girişdə solda yerləşir qonaq otağı. Belə bir böyük qonaq otağı var. Yəni ev sahibi öz üçün tikib. Hal-hazırda da evin içində yaşayış var. Və evdə qalacaq mətbəx mebeli və kombisi. Baş tərəfdə yerləşir evin mətbəxi, belə bir geniş mətbəxi var. Evin ara divarlarına qədər qoşa daşla tikilib. Mətbəx də genişdir, havası da gözəldir, hündür bir yerdə yerləşir. Daim sərin havası var. Birinci mərtəbədə yerləşən santar qovşağıdır. Yeri isti poldur, bütün aksesuarlar qoyulub. İndi isə qalxıraq ikinci mərtəbəyə. İkinci mərtəbəyə nə də sizi tanış edin. Yəni, çox möhkəm tikilmiş bir evdir həqiqətən. Bəzi otaqlarda eləsində var, yəni aboy vurulmayıb uşaqlara görə. Bura birinci yataq otağıdır, ikinci mərtəbədə yerləşən. Yəni, yataq otaqlarda geniş ölçülərdədir. 4 otaq olub, yəni 4 otaqdır ev, amma otaqlar genişdir. Görürsünüz, ara divarlar qoşa daşdır, birinci mərtəbədə, ikinci mərtəbədə. Və keçək, digər yataq otaqdır, ikinci mərtəbədə yerləşən. Qiymət açıqlama bölməsində yazılacaq. Girib orada baxa bilərsiniz qiymətə və yaxud da qiymət barədə də zəngdə vura bilərsiniz. Əlavə məlumat almaq üçün zəng edib məlumat öyrənə bilərsiniz, gəlib evimizə baxa bilərsiniz. Və digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.